Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fevralın 13-də saat 16 radələrində paytaxtın Xətai rayonunda 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı ata, ana və az yaşlı qardaşını qəsdən öldürülməsi ilə bağlı əsaslı şübhələr yaranıb. 3 nəfər ailə üzvünü qəsdən öldürməkdə şübhəli bilinən Əhməd Əhmədov tutulub. Xətai rayon prokurorluğunda cinayət işi üzrə aparılan istintaq tədbirləri ilə Əhməd Əhmədovun qeyd olunan cinayət əməlini törədməzdən əvvəl başqa bir ünvanda isə bacısı 1997-ci il təvəllüdlü Elmira Əhmədovanı və onun az yaşlı qızını qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Hazırda ibtidai istintaq davam edir.